Salam hörmətli tamaşaçılar. Hədəf liseni dəstəyi ilə dərs saatı verlişə ifirdədir. Bugünkü dərsimiz Azərbaycan dili, mövzumuz say olacaq. Say haqqında ümumi məlumatla başlayaq. Say əşyanın miqdarını və sırasını bildirir. Diqqətli olmalıyıq. Say əşyanın miqdarını bildirir. Hərəkətin miqdarını bildirən sözlərimiz var. Hərəkətin miqdarını bildirən sözlər zərflərdir. Yəni az insan, az kitab, az iş kimi ifadələrindəki az sözü say, az işləmək, az danışmaq, az oxumaq kimi ifadələrdəki az söz isə zərfdir. Hərəkətin miqdarını bildiriblər. Say neçə, nə qədər, neçənci suallarına cavab verir. Sıra sayıları hansı sualla cavab verə bilər. Saylar əsasən milli sözlərdir. Bəz saylarımız var ki, 80, milyon, milyard, trilyon, trilyard kimi sözlərimiz alınmadır. Yerdə qalan bütün saylarımız millidir. On da artıqım, bir qədər və filancı saylar da alınmadır. Digər qeyri-müəyyən miqdar saylarda mənşətcə milli saylardır. Düzəltmə saylar əsasən saydan düzəlir. Sayın özünə məxsusiyyətlərindən biri budur. Digər nitqlərdə bu xüsusiyyət yoxdur. Cəmi 4 sayımız var ki, əvvəlinci, axırıncı, sonuncu və filancı sayları fərqli nitqsı ilə düzəlmishdir. Yeridə qalan bütün düzəltmə saylarımızın kökü də saydır. Sayla sifətin bir sıra oxşar xüsusətləri var. Əslində hər ikisi əşyanı təyin etmə funksiyasını yerinə yetirdiyi üçün bir-birinə çox yaxındılar. Hər ikisi isimlə bağlı olur və hər zaman ismin qarşısında işlənir. Say müstəqil işləndikdə isimləşir, necə ki sifət belə idi. Yəni əşya hara getdirsə onun qarşısında ya ə, say var, ya sifət var. İsim qopduqda isə sifət və ya say isimləşmə funksiyasını yerinə yetirir. Sayın əsas sintaktik vəzifəsi təyin olmaqdır. Ən azı isimləşmədən cümlənin xəbəri ola bilər. Onun qiyməti 5-dir, neçədir ifadəsində 5-dir, isimləşmədən cümlənin xəbəri olub. Saylar ədətlərlə işlənə bilər. Sifətlər də ədətlərlə işlənə bilirdi, saylar da ədətlərlə işlənə bilər. Diqqətli olmalı olar ki, sifətlər ədətlərlə işləndikdə N lap daha çox kimi ifadələrlə işləndikdə çoğaltma dərəcəsinə mələ gətirirdilər. Sayların dərəcə kateqoriyası yoxdur. Saylar bu sözlərlə işləndikdə çoğaltma və ya azaltma dərəcəsi nə hesab olunmur. Say və sifətin fərqli xüsətləri də var. İsmi fərqi cəhətdən izah eləyirlər. Sifətlər əşyanı əlaməti və keyfiyyətinə görə izah edirdilər. Saylar isə miqdarı və sırasına görə ifadə edirlər. Saydandan sonra gələn isim cəmlənmir. Bu qayda istisnasız qayda deyil. Amma əksər saylardan, xüsusən miqdar saylarından sonra gələn ismi cəmləşdirmək çətindir. Yəni 1 kitab, 2 kitab, 5 kitab ifadəsi var. 5 kitablar ifadəsi yoxdur. Bəzi yuvarlaq saylardan sonra min, milyon kimi ifadələrdən sonra illər məsələn ifadəsini işlətmək mümkündür. Min illər öncə baş vermiş hadisə Burada min sözündən sonra illər sözü cəm şəkilçisi ilə işlənə bilər. Sıra sayılarından sonra gələn isimlər həm təkdə, həm cəmdə işlənə bilər. Xatırladım, sifət üçün belə bir normativ yox idi. Sifətdən sonra gələn isim təkdə də işlənə bilərdi, cəmdə də işlənə bilərdi. Yalnız eyni sözün təkrarı ilə yaranmış sifətlər özündən sonra gələn ismi cəmlənmədə iştirak edirdilər. Saylar dərəcəyə görə dəyişmir, sifətdən fərqli olaraq. Saylar düzəltmə saylar, əsasən saydan düzəlir. Bu qayda sıfat üçün keçərlik bir qayda değildi. Sayın quruluşda növləri. Saylarla digər nitqselərimiz kimi quruluşda üç növdə olur: sadə, düzəltmə və mürəkkəb. Sadə saylar bir kökdən ibarətdir. 5 az, xeyli, çox. Xeyli söz sadə saydır. Bəzən ə, sürətli işlədikdə çoxlu sözünə oxşalaraq xeyli sözünü də düzəltmək kimi götürmək istəyir şagidlərimiz. Xeyli sözü quruluşuna görə sadə olan saydır. Düzəltmə saylar Bu şəkilçilərlə incə 4 forması, incə-incə, uncu-üncüm. Lu yalnız bir forması çox söznü artıraraq, çoxlu sözü düzəldə bilər. Acıq yalnız bir forması az söznü artıraraq, az-acıq düzəldə bilər. Larla və larca şəkilçilər, yüzlərlə, şəkilçiləri yüzlərlə, minlərlə şəkilçiləri qeyrməyə miqdar saylar düzəldə bilər. Deməli, 5 dəqiq şəkilçimiz var ki, bu şəkilçilər sayı düzəldə bilirlər. Mürəkkəb saylar devslə və ya ayrı yazılırlar. Bitişik yazılan mürəkkəb sayımız yoxdur. Yalnız mürəkkəb say terminində bizim rastlaşdığımız bir qayda var. Mürəkkəb saylar iki cür olur. Əsl mürəkkəb saylar, bunlar dəstə yazılan mürəkkəb saylalardır və tərkibi mürəkkəb saylar. Bunlar isə ayrı yazılan mürəkkəb saylalardır. Kəsr sayılar məsələn, hər zaman ayrı yazıldığı üçün tərkibi mürəkkəb saylalardır. Sayın məna növləri. Sayı məna növləri də danışmazdan əvvəl belə bir testə diqqətinizi yönəltməyə istəyirəm. Sayılardan biri məna növünə görə digərlərindən fərqlidir. 50, 60, 15, 3də 1, 1 sıra, 7-ci. Adətən şagirdlərə bu sualı verdikdə tam fərqli cavablar gəlir. 3də 1 kəsr sayıdır, bunu seçən olur. 1 sıra əlamətin miqdarını dəqiq müəyyən etmədiyi üçün D variantı seçən olur. 50, 60 də yazıldığı üçün bunu seçən olur və yaxud 15 konkret miqdarı bildirdiyi üçün seçən olur. Amma bilmək lazımdır ki, sayın 3, 4, 5 məna növü yoxdur. Sayın yalnız 2 əsas məna növü var. Bunlardan birincisi miqdar saylarıdır. İkincisi sıra saylarıdır. A, B, C, D variantlarında gördüyümüz saylar hər biri əşyanın miqdarını bildirən saylardır. 7-ci isə sıra saydır. Əşyanın sırasını bildirir. Deməli bu testin cavabı E variantı olacaq. Mövzü ilə bağlı biraz da dəqiqləşdirmələr aparaq. Sayın 2 məna növü var. Miqdar sayları və sıra sayları. Miqdar saylarının özünün üç məna növü var. Müəyyən miqdar sayları, qeyri-müəyyən miqdar sayları və kəsr sayları. Sıra saylarının isə yalnız bir forması var. 3 yazılış forması var. Sıra sayları Biraz sonra ətraflı danışacağıq. Həm hərflərlə, həm ərəb rəqəmləri dediyimiz və günümüzdə istifadə etdiyimiz rəqəmlərlə, həm də Roma rəqəmləri dediyimiz 7 şərlinin köməyi ilə yazılır. Miqdar sayılar. Miqdar sayılar əşyanın konkret sayını bildirir, əşyanın konkret miqdarını bildirir. Quruluşca sadə olur və mürəkkəb olur. Quruluşca düzəltmə miqdar sayı yoxdur. 1-dən 9-a qədər və yuvarlaq saylarımız. Quruluşca Sadə olan saylardır 10, 20, 30, 40, 50 və sair. Neçə və nə qədər suallarına cavab verir bu saylar? Neçənə sualla cavab verə bilmirlər. Özündən sonra gələn ismin təkdə işlənməsinə səbəb olur bu saylar. Biraz əvvəl qeyd etdiyim kimi min, milyon kimi ifadələrdən sonra cəmdə işlənə bilər. Müəyyən miqdar sayları haqqında danışmışkən numerativ sözlər mövzusuna toxunmaq lazımdır. Numerativ sözlər say bəslənin əsas anlayışlarından biridir. Müəyyən miqdar sayları Və geyin müəyyən miqdar sayıların içində olan təqribi saylar, hansı ki minimal və maksimal həddi bildirir bu saylar, 50-60, 5-6, 50 10-15 50 50 -50 kimi ifadələr. Bu sözlər numeratik sözlərlə işlənə bilirlər. Numeratik sözlər əşyanın və sayın arasında işlənir. Məsələn, 5 kitab ifadələrinin arasına cüt, dənə, ədəd kimi numeratik sözlərdən istifadə edə bilərik. Numeratik sözlər cəmiyyət fərqi yaratma funksiyasına görə iki yerə bölünür. Birazdan belə istifadə etdiyim cüt, ədəd, dənək kimi ifadələrlə fikir verək. 5 cüt kitab 10 kitab deməkdir. Deməli kəmiyyət fərqi yaratdı. 5 dənə kitab isə də 5 kitab deməkdir. Deməli bu ifadə kəmiyyət fərqi yaratmadı. Numerativ sözlərin bəziləri yalnız numerativ söz kimi işlənir. Bəziləri isə numerativlikdən başqa funksiyalarda iştirak edir. Yəni buna görə biz numerativ sözləri birə qruplaşdıracağıq. Vəzifəsi numerativlik olanlar ədəd dənəcüt dəs kimi ifadələr və vəzifəsi numerativlik olmayanlar qaşıq, stəkan, boşqab, maşın vəsair kimi ifadələr. Vaqon. Qapıya bir vaqon taxta gətirmişdilər. Bir vaqon taxta ifadəsində ayıq ki, vaqon numerativ söz kimi işlənib. Halbuki bu sözün vəzifəsi numerativlik deyil. Vəzifəsi numerativlik olmayan sözlərin əksəriyyəti kəmiyyət fərqi yaradan numerativ sözlərdir. Yəni Bir şəkər ifadəsi ilə bir qaşıq şəkər ifadələrasındakı fərqi görəcəksiniz. Bir şəkər xırda bir şəkər tozu dənəsidir. Bir qaşıq isə yüzlərlə şəkər dənəsini ifadə edir. Deməli, kəmiyyət fərqi yaradır. Nümerativ sözləri cümlə daxilində təhlil etmirik. Və morfoloji cəhətdən də bunlar təhlilə cəlb olunmur. Hər hansı bir nitqsinə aid edilmir və kənarda qalırlar. Bir də belə bir ifadəyə diqqətli olaq. Dünən bizə bir nəfər gəlmişdi. Dünən bizə bir nəfər adam gəlmişdi. 1-ci nümunədə dünən bizə bir nəfər gəlmişdi ifadəsində nəfər müstəqil suala cavab verir. Dünən bizə kim gəlmişdi? Bir nəfər. Bu söz numerativ söz deyil. Dünən bizə bir nəfər adam gəlmişdi. Kim gəlmişdi? Adam gəlmişdi. Nəfər isə numerativ sözlür və təhlilə cəlb olunmur. Sayın ikinci məna növü qeyri-müəyyən miqdar sayıları. Qeyri-müəyyən miqdar sayıları əşyanın konkret deyil, təxmini miqdarını bildirir. Quruluş da həm sadə ola bilər, həm düzəltmə ola bilər, həm də mürəkkəb ola bilər. Sayın məna növlərindən yalnız qeyri-müəyyən miqdar sayilardır ki, hər üç quruluş növünə malikdir. Bəzi qeyri-müəyyən miqdar sayiları ədətlərlə ixtina bilir. Müəyyən miqdar sayilarında bu xüsusiyyət yox idi. Az, çox kimi qeyri-müəyyən miqdar sayiları isə ədətlərlə ixtina bilirlər. Bir sıra, bir çox qeyri-müəyyən miqdar sayilarından sonra gələn isimlər hər zaman cəmdədir. Testdə bəzən belə bir sual görə bilərik. Ə bir sıra məsələlər müzakirə olundu cümləsində bir sıra sayını hansı sayla əvəz etmək mümkündür? Bir çox qeyri-müəyyən miqdar sayılarımız olsa da, bir sıra sözünü əvəz eləyə biləcəyimiz yalnız bir say var. O da bir çox sayıdır. Niyə? Çünki yalnız bir sıra və bir çox saylarından sonra gələn isimlər cəm şəkilçiləri ilə işlənirlər və bu məcburidir. Qeyri-müəyyən miqdar sayılarının bəziləri də yazılırlar. Bu tip sayılara təqribi, təxmini saylar deyilir. Təqribi saylar əsl mürəkkəb saylalardır. Və bu sözlər də təqribi saylarda nomerativ sözlədiyi üçün mə bilirlər. Yəni 50-60 dənə kitab lazımdır ifadəsindəki 50-60 təqribi saydır, qeyri-müəyyən miqdar sayıdır və numerativ sözlədilmə funksiyasına malikdir. Larla, larca şəkilçiləri də qeyri-müəyyən miqdar saylar əmələ gətirə bilirlər. Onlarla yüzlərlə kimi ifadələr qeyri-müəyyən miqdar sayıladır. Qeyri-müəyyən miqdar sayıları neçə sualına? Yox, nə qədər sualına cavab verilir. Müəyyən miqdar sayılarının üçüncü növü kəsr saylarıdır. Kəsr sayları ilə bağlı vacib bilməli olduğumuz bir neçə qayda var. Əvvəla kəsr sayları əşyanın konkret miqdarını bildirmir. Bunu yadda saxlamağınız. Kəsr sayları əşyanın miqdarını yox, hissəsini bildirir və ya tam və hissəni bildirir. Yəni 5/3 dedikdə Biz əşyanın miqdarını yox, əşyanın hissəsini müəyyən etmiş oluruq. Kəsr sayıları müəyyən miqdar sayının və da şəkilçisinin köməyi ilə yaranır. Digər sayıların sıra, müəyyən, qeyri-müəyyən sayıların xüsusi əlaməti yox idi. Amma kəsr sayılarının xüsusi əlaməti var. Bu da yerlik hal şəkilçisidir. Da şəkilçisi işlənməlidir ki, biz orada kəsr sayından danışaq. Kəsr sayıları quruluşca yalnız mürəkkəb olurlar. Sadə və düzəltmə formaları yoxdur. Çəsür sayları neçə və ya neçənci suallarına cavab verir, nə qədər və neçə hissə suallarından birinə cavab verirlər. Sayların ikinci məna növü sıra saylarıdır. Sıra sayları əşyanın miqdarını bildirmir, əşyanın sırasını bildirir. Müəyyən miqdar sayına ıncı şəkilçisini artırmaqla düzədir. Bu o deməkdir ki, sıra saylarının içərisində qurulurca sadə olan forması yoxdur. Bəs 15-ci, 16-cı, 17-ci kimi saylar quruluşuna görə necədir? Söz yaradıcılığı bəhsində demişdik ki, əgər eyni sözün üzərində həm düzəltməlik, həm də mürəkkəblik xüsiyyəti varsa, bu tip sözlər mürəkkəb hesab olunur. Deməli, 16-cı ifadəsi quruluşuna görə düzəltməyə oxşasa da, mürəkkəbdir. Neçənci və hansı suallara cavab verə bilər sıra sayları? Sıra sayları Biraz az belə dedim ki, müəyyən miqdar sayılarından düzəldir və əvvəl, axır, son filan sözlərinin üzərinə artırmaqla da sıra sayı düzəltmək mümkündür. Ərəb rəqəmləri ilə yazıla bilər, 5-ci, 9-cu və s. Bizim hərflərimizlə yazıla bilər. Eyni zamanda Roma rəqəmləri ilə yazıla bilər. Roma rəqəmlərindən bütün sayıları ifadə etmək üçün cəmi 7 işarədən istifadə olunur. Azərbaycan şriftlərinin böyük ı hərfinə oxşayan 1-ci saydır. V hərfinə xatırladan 5-ci, X hərfinə xatırladan 10-cu, L 50-ci, C 100-cü, D 500-cü, M 1000-ci ifadələrini bildirir. Gördüyünüz kimi 500, 1000, 50, 100 kimi ifadələrdən istifadə etmirik. Bunlar sayın sırasını bildirir. Yəni Roma rəqəmi ilə yazılmış sözün yanına yenidən nöqtə qoyub bir də C yazmağa ehtiyacımız yoxdur perd incə şəkilçini göstərməyimizə ehtiyac yoxdur. Bunlar onsuz da ədədlərin sırasını bildirir. 1, 5, 10, 50, 100, 500 və 1000. İfçarlarından mm, Roma rəqəmlərinə sıra sayılarını göstərə bilərik. Roma rəqəmlərindən sıra sayılarını almaq üçün hansı yer dəyişmələri edə bilərik? Sağa doğru 3 addım, sola doğru yalnız 1 addım getməklə biz yeni sayı əldə edə bilərik. Məsələn, 1300 rəqəmini yazmaq üçün M yazıb Sağ tərəfdən 2-3 dəfə C-dən istifadə edə bilərik. Sağa doğru 3 addım gedə bilərik. Amma 800 yazmaq üçün M yazıb sola 2C yaza bilmərik. M yazıb sola 2C yazmaq və ya hələ sol tərəfə 2 addım irəliləmək mümkün deyil. Deməli, 900 rəqəmini almaq üçün M sol tərəfdə 1C, 800 rəqəmini almaq üçün də sağ tərəfdə 3C-dən istifadə etmək lazımdır. Sayların cümlədə rolu. Saylar cümlədə təyin, xəbər, zərflik, mübtəda və tamamlıq olur. Sayın əsas nitq vəzifəsi təyin və xəbərdir. İsimləşərək və isimləşmədən say cümlənin xəbəri ola bilər. İsimləşdikdə isə mübtəda, tamamlıq funksiyasında yerinə yetirə bilər. 5-ci sıra doludur. Neçəncə hansı sıra doludur? Təyindir. Sənin qiymətin 5-dir. Neçədir? Xəbərdir. Yarışı 1-ci tamamladı. Neçəniz tamamladı? Birincis tamamladı. Bu söz cümlə özü kimi zərflikdir. 7 6-dan böyükdür. İsmi sıfatlarnama malikdir. Xatırladım, sayın isimləşməsi üçün hal, cəm, mənsubiyyət, xəbərliyi şəxslərindən hər hansı birini qəbul etməsi məcburi deyil. Say ismindən ayrıldığı anda artıq isimləşir. Nümunədə gördüyümüz 7 sözü nə hal, nə cəm, nə mənsubiyyət, nə də xəbərliyi şəxsi qəbul etməyib. Amma ismi izah etmədiyinə görə özü isimləşmiş hesab olunur. Yeddə altdan böyükdür. Tamamlıq, üçüncünün mənəvi. Sıra sayıları asanlıqla isimləşmə funksiyasına malikdirlər. Say isimləşməsi say isimləşərkən ismin sualına cavab verir, hallanır, mənsubiyyətə və cəmə görə dəyişir, cümlənin mübtədası və tamamlığı olur. Sayla bağlı bir neçə vacib qeydə bir daha nəzər salaq. Əvvəla düzəltmə saylar ancaq saydan düzəlir. Birinci dəfə bunu təkrarlaytdıq. Sayın xüsusi qrammatik şəkilçisi yoxdur. Sifət kimi sayın da formal əlamət şəkilçisi yoxdur. Sayıların bitişik yazılanları yoxdur. Mürəkkəb saylar bitişik yazılmır. Yəni mürəkkəb saylar ya devsə yazılır ya ayrı yazılanır. 80, milyon, milyard, trilyon kimi saylar alınmadır. Bu ödəmiddik ki, yerdə qalan digər bütün saylarımız minlədir. 1-dən və planıncı saylarda alınma sayların arasındaydı. Amonim saylarla bağlı da bir məsələyə diqqətli olaq. Bir sayı amonimdir. Bir sayı həm say, həm də ədət kimi işlənə bilər. Biri demişkən bircə sözünü də xatırlatmaq istəyirəm. Birincə arzum var. Bircə mən bunu bilirəm. Bircə gələ idi. 3 fərqli formada işlənmiş bircə sözü 3 fərqli məzmunu ifadə edir. İlk cümlədə dediyimiz bircə arzum var. Neçə arzum var? 2 3 4 arzu sözünü saya bilərik. Deməli bunun qarşısında eşdəmiş bircə sözü əşyanın miqdarını bildirir. Bir sayı və cə qüvvətləndirici ədəd adının hesabına yaranıb. Bircə mən bunu bilirəm cümləsində mən sözü sayla bilmir. 1 mən, 2 mən, 3 mən deyil. Deməli bunun qarısındakı bircə sözü say deyil, bəs nədir? Məhdudlaşdırıcı ədaddır. Bircə biləydim cümləsində isə bircə sözü yenə miqdarı bildirməyib, arzu ədəd funksiyasının yerinə yetirib bürg sayı omonim saydır. 40 məc feli kimi çıxna bilər. 50 sözün omonimliyi bəzən mübahisəyə səbəb olur. Əlləri olan mənasında sifət kimi çıxna bilər. 50 sözü hansı sonacaq bilib omonimliyətə malik ola bilər. 80 məc feli var bizim dilimizdə, omonimdir. Minmək feli var, omonimdir. Azmaq feli var, omonimdir və çox ədatı var. Çox ədatı güvətləncədatdır həm say, həm ədəd mişlənə bildiyi üçün omonimlik xüsusiyyətinə malikdir. Sayla bağlı birincisi də tez nəzər salaq. Biri numerativ söz mişlənə bilmir. 1 şəkər, bir stəkan şəkər. 1 adam, bir qatar adam. 1 adam, bir nəfər adam. 1 kartof, bir yeşik kartof. İstinə bililir. Amma beş sözü əşyanın miqdarını bildirir. Və 5 numerativlik xüsiyyətinə malik deyil. 5 və əşya arasında numerativ söz işlənə bilər, amma 5-in özü numerativ söz deyil. Hansı cümlədə say işlənib? Bu fişi aşağı səhildə azdır. Yəqin ki, azdır sözünə görə verilib bu nümunə. Azdırmaq feldir, azmaq felindən yaranıb say deyil. Son vaxtlar qarışıqlar çoxalıb. Kökündə çox ifadəsi olsa da, çoxalmaq Nə etmək sualacaq bir və feildir. Nə qədər daş yığmısan nümunəsində nə qədər sayın sualı olsa da, sual əvəzlikdir. Bunu da bir daha xatırladaq. İsmin, sifətin, sayın, zərfın, feilin suallarının hamısı nitqsəs kimi əvəzlikdir. Yəni kim, nitqsəs kimi isim yox, əvəzlikdir. Nümunədə də nə qədər sözü say yox, əvəzlikdir. Bu məsələ haqqında xeyli düşünmüşdüm. Düşünmüşdüm sözünün qarşısındakı xeyli saya oxşuyur am hərəkəti izah edib, deməli miqdar zərfidir. Bircə manat pulum qalıb. Bu nümunədə isə bir sayın üzərinə c cə zərfətən zədatı artırılıb və əşyanın miqdarını bildirib. Hansı fikir səhvdir? Sıra sayıları yalnız düzəltmə olur. Kəsir sayılar yalnız mürəkkəb olur. Miqdar sayıları əşyanın sayını təxmini bildirə bilər, bəsər. Aşağıdan gələcəm. Saydan isim, sifət, zərf, fel yaratmaq olar. Bu doğru fikirdir. Sayların üzənlikli şəkilçi şəkilçilə artırmaqla müxtəlif nitqlərə aid edilmək mümkündür. Düzəltmə saylar əsasən saydan yaranır. Bu da doğru fikirdir. Yalnız 4 sayı istisna olmaqla digər düzəltmə saylarımız saydan yaranılır. Miqdar saylar əşyanın sayını təxmini bildirə bilər. Miqdar sayları qeyri-müəyyən miqdar saylar əşyanın sayını təxmini bildirə bilər. Kəsr saylar yalnız mürəkkəb olur. Bəli. Sıra sayları yalnız düzəltmə olur. Xeyr. Sıra saylarının hamısının üzərində leksik şəkilçi olsa da Çökündən mürəkkəblik olan, yəni 15, 17 kimi dediyimiz nümunələrdə artırılmış "n" şəkilçisi ilə düzəltmə yox, mürəkkəb saylar yaranır. Hansı nümunəti söz kəmiyyət fərqi yaradır? Nəfər, beş nəfər, elə beş insanı bildirir. Dəstə 1 göyərti, bir dəstə göyərti. Sayın bildən birə dəfələrlə dəyişdiyini görə bilərik. Ədəd, dənə Baş kimi ifadələr isə kəmiyyət fərqi yaratmayan sözlərdir. Düzgün cavab B variantıdır. Dənə, baş, nəfər sözləri ən testləşdirənib elə bunun üzərindən də bir məlumatı çatdıraq. Dənə sözü və ya ədəd sözü cansız əşyaları bildirmək üçün istifadə olunur. Baş sözü əsasən heyvanları bildirmək üçün istifadə olunur. Nəfər sözü isə insanları bildirmək üçün istifadə olunan nömrətə sözdür. Hansı cümlədə qeyri-müəyyən miqdar sayı işlənməmişdir? Uşaqların bir neçəsi həyətdə oynuyurdu. Bir neçə ifadəsi saydır, qeyri-müəyyən miqdar sayıdır, isimləşmişdir və A variant testimizin cavabı deyil. Kəndlilərin bir çoxu. Bir çox ifadəsi qeyri-müəyyən miqdar sayıdır. Ağacların bir sırası əhənglenmişdir. Nümunəyə diqqət olmaq lazımdır. Bir sıra ağaclar əhənglenmişdir deyilmir. Ağacların bir sırası, yəni ağacların bir cərgəsi rənglənmişdir. Burada bir müstəqil saydır, müəyyən miqdar saydır. Sıra isə ayrıca isimdir. Deməli, testin düzgün cavabı C variantıdır. 5-6 qələm, 5-6 söz qeyrəmiyyə miqdar sayıdır. Bir neçə dəqiqə, bir neçə sözü qeyrəmüəyyən miqdar sayıdır. İsmin xüsusiyyətlərini daşıyan saya aid deyil. İsmin xüsusiyyətlərini daşıyan say ınlı şəkilçi qəbul edə bilər. Çünki sıra saylar da isimləşə bilirlər. Tamamlıq ola bilər, bəli. Mənsübə şəkilçi qəbul edə bilər. İsim xüsusiyyətidir, bəli təyin ola bilər. Xeyr. Çünki say isimləşdiyi anda təyin etmə funksiyasını itirir. Testin düzgün cavabı D variantı təyin ola bilər. Bununla da dərsimiz başa çatdı. Xatırladıq ki, dərs saati verlişi hədəf liseni dəstəyi ilə hazırlanır. Sağ olun.